10 noyabr 2020-ci ildə imzalanmış üç tərəfli bəyanata uyğun olaraq, müvəqqəti olaraq Azərbaycan ərazisində yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin Xankəndi şəhərində təntənəli sıra düzülüşü planlaşdırılır. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Hər il olduğu kimi bu ildə ölkəmizdə 9 may Qələbə günü münasibəti ilə müxtəlif tədbirlər keçiriləcək. Müdafiə Nazirliyinin tədbirlər planına uyğun olaraq hərbi hissələrdə, ali hərbi məktəblərdə görüşlər təşkil olunacaq. Türkiyə-Rusiya birgə monitoring mərkəzində xidmət göstərən bir qrup hərbçi Müdafiə Nazirliyinin təşkilatçılığı ilə Beyləqan rayonunda 2-ci Dünya müharibəsində iştirak etmiş və həlak olmuş şəxslərin xatirəsinə ucaldılmış abidə önünə əkilir qoyacaqlar deyə Nazirlikdən bildirilib.